Azərbaycanlı şair, yazıçı və dramaturq Hüseyn Abdullaoğlu Rəsizadə, Hüseyn Cavid, 24 oktyabr 1882-ci ildə Naxçıvandan anadan olmuşdur. Azərbaycan ədəbiyyatında romantizm ədəbi cəryanının əsas nümayəndəsi olan Hüseyn Cavid milli romantik şiirin və mənzum faciənin banisidir. Hüseyn Cavid daha çox dramaturq kimi tanınmışdır. Onun fəlsəf və tarixi faciələri, ailə məişət dramları, üslub və yazı ədası forması yeniliyi baxımından Azərbaycan dramaturgiyasında yeni bir mərhələ yaratdığı kimi, milli teatr mədəniyyətinin inkişafına da qüvvətli təsir göstərmiş Cavid teatrı kimi səciyyələndirilmişdir. Dramaturgiyasında dövrün ümumbəşəri, böyük ictimai, siyasi və mədəni əhəmiyyətə malik problemləri əksini tapmışdır. Şeyx Sənan əsərində xalqları bir-birinə qovuşdurmaq üçün ümumbəşəri din ideyasını ortaya atmışdır.